Avtomobil yollarında hərəkətin təhlükəsizliyinin təmin edilməsi məqsədilə Şəmkir rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinə əməkdaşları rayon ərazisində tədbirləri davam etdirir. Yol nəqliyyat hadisələrinin qarşısının alınması, qəzalara səbəb ola biləcək qayda pozuntularının aşkar edilməsi məqsədini daşıyan tədbir zamanı sürücülük hüququ olmadan alkoqollu içki və ya narkotik vasitə qəbul etmiş vəziyyətdə avtomobil idarə edən, manevr və ötürmə qaydalarını kobudcasına pozan, avtomobillərin texniki vəziyyətinə qanun ondan kənar müdaxilə edən sürücülər müəyyən edilərək barələrində müvafiq tədbirlər görülüb. Araşdırmalar zamanı məlum olub ki, rayon sakini Babək Bayramlı özünə məxsus Chevrolet markalı avtomobillə avtoxuliqanlıq etmiş və cəmiyyətin haqlı narazılığına səbəb olmuşdu. Sürücü saxlanılaraq avtomobili müvəqqəti duracağa yerləşdirilib. Barəsində protokol tərtib olunaraq məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Bayramlı 30 gün inzibati qaydada həbs olunmaqla sürücülük hüququ 2 il müddətinə məhdudlaşdırılıb.